Çavuş yaxınlaşıb məndən soruşdu ki, ağsaqqal, uzun dərə istəyirsən, yoxsa tez bazar istəyirsən aformat eləmək. Belə dediyi kimi də deyirəm, dedim, başa düşmədim. Tez bazar nədir, uzun dərə nədir? Qanunlu şəkildə, amma necə məndə heyli. Kanalımıza müraciət edən Cəbrayıl rayon sakini Qaradağ rayonunun Puta qəsəbəsində məskunlaşmış Əlövsət Allahverdiyev deyir ki, etibarnamə ilə oğlunun adına aldığı avtomobili alqı-satqı yolu ilə öz adına rəsmiləşdirmək istəyir və bunun üçün də Dövlət Yol Polis İdarəsinə yaxınlaşır. İdarədə isə ondan qeydiyyat üçün pul istənilir. Vətəndaş etiraz etdikdə isə cavabında qanun belədir, artıq əksik danışma deyilib. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. İlham Əliyevin 3-4 il bundan qabaq, bilmirəm, kimlərinsə görüşündə ya çıxışında belə bir ifadə işlətmişdi ki, xarınlamış, qudurmuş məmurlar. İndi mən belə bir xarınlamış bir məmurun, mayorun barəsində danışmaq istəyirəm. 23 fevral 2022-ci il tarixdə mənə aid olan, daha doğrusu oğlumun adına davranış etibarnamə ilə aldığımız Hilux pikap Toyota avtomobilini öz adıma rəsmiləşdirmək üçün Baş Dövlət Yol Polis İdarəsinə gəldik. Bu Xırdalan ərazisində yerləşən. İlk əvvəldən elə boksa daxil olanda bir Çavuş yaxınlaşıb məndən soruşdu ki, ağsaqqal, uzun dərə istəyirsən, yoxsa tez bazar istəyirsən aformat eləmək. Belə dediyi kimi də deyirəm, dedim, başa düşmədim. Tez bazar nədir, uzun dərə nədir? Qanunlu şəkildə, amma necə məndə heyli? Və dedi, oldu. Nəsə keçdim, əvvəl tüstünü, dəm qazının, nə bilmə, nə idi, onu yoxladılar. Yoxlamamışdan əvvəl mülki formada bir müayinətçi məndən soruşdu ki, komandirlə danışmışsan, yoxsa necə? Dedim, yox, komandirlə danışmamışam, qanun şəkildə keçirəm. Nəsə, bu prosedura keçdim, qayıtdım, gəldim 3 saylı otaqda ərizə yazmağa. İçəri girəndə mülki formada eynəkli bir oğlan mənə dedi ki, 10 manat ərizə pulu verəcəksin. Dedim, başa düşmədim. Ərizə nə vaxtdan pulla olub? Mən vermirəm pul. Dedim, onu da özün yaz. Dedim, problem yoxdur. Nəsə, çıxdım çölə, yığdım 102 xidmətin. Hal-əhvalatı ki, bəs belədir, mən məcbur elə ki, növrəni təhvil verim, nə edeyim? Xanım qeyd elədir və o mayorun familiyasında soruşdu. Ağayı Vüqar. Nəsə, olduğu kimi 102-yə məlumat verdim, qəbul eləsin, qanun şəkildə nədir, mənim kağızlarımı versin. Yoxsa əks təqdirdə başqa instansiyalara zəng eləyəcəm. Sağ olsun, o çavuş da mənə dedi ki, sən spesialini burada gəlib zəng eləyirsən ki, bizi qorxutmağa düşür. Mən nə gedirəm, sən özün getirdim, getirsən, problem yox. Qayıtdım, girdim həmin o ağaya Vüqarın yanına. Bilmirəm, bu mənim danışığımı eşitdi, zəngimi eşitdi, yoxsa kimsə buna dedisə, bu biraz özüm başqa formada apardı. Əlim uzatdı, dedi, ver bura kağızları. Nəsə verdim, dedi, sən dildə nə şirin eləmişsən, səni yola salam gedəsən. Dedim, əlim, mən sənə deyirəm ki, siz mənə deyirsiniz ki, belədir, mən də deyirəm ki, burada nə var ki, qanunu görsədim mən. Nömrə satanla alanın arasında razılaşdırılır. Satan şəxs də protiv deyil. Dedi, yox, onu birinci əl, maşın kimin adınadırsa, avtomobil kimin adınadırsa, O, bura gəlməlidir, ərizə yazmalıdır ki, mən nömrəni saxlayıram. Keçdim orada qonşu otaqda mayor rütbəli bir əməkdaş baxdı, nələrsə qeyd elədi və möhür vurdu. Dedi, get, daha öz rayonu üzrə olan otağa. Gəldim, 9-cu otaqdım, kağızlarımı verdim, orada bir neçə özündə nəsə qeydlər elədi. Mənə dedi ki, get nömrəni ver gəl. Mən başa düşmədim, təkrar da soruşmadım. Elə bildim ki, məni göndərir
qeydiyyat olunan yerə, oradakı texniki pasport verildi. Gəldim oraya, yaxınlaşdım, girdim mayorun yanına, dedim ki, məlum, getdim orada, məni qaytardılar geri. O dedi ki, mən sənə demədim oraya, get, mən sənə dedim ki, get, nömrəni təhvil ver, qayıt gəl. Dedim, başa düşmədim, mən nömrəni nəyə görə təhvil verməliyəm? Dedi, qanun belədir. Dedim, hansı qanundan danışırsınız, mənə göstərə bilərsiniz onu. Dedim, mən sənə deyirəm, başqa heç nəyə ehtiyac yoxdur. Başa düşmədim, siz kimsiniz ki, qərar qəbul edirsiniz, neyinirsiniz, siz çox şey deyə bilərsiniz. Dedi, bu artıq əsiyyət danışma, get nömrəri təhvil ver, gəl təzə nömrə al. Dedim, məlim, mən sizə xəbərdarlıq edirəm, mən sizdən şikayət edəcəm. Dedi ki, məni qorxudursan, get hara istəyirsən, kimə istəyirsən, şikayətini edəm.